Türkiye Milli Tehlikesizlik Nazirliğine. Yalçın Artan'a. Məlumat verirəm ki, Azərbaycanda hökumət dəyişikliyi mart ayının 3-cü həftəsinin ilk günlərinə planlaşdırılıb. Hadisiyə rəhbərlik məsələsində ölkənin hər iki keçmiş prezidenti əməl fəaliyyətləri ilə iştirak edəcək. Çevrilişə komandanlıq Polkovnik Cavadova tapşırılıb. O, həm də Dövlət Şurasına sədrilik edəcək. Quruma daha 3 nəfər yerli siyasətçi daxil edilib ki, onlar da Türkiyəyə xüsusi hörmət bəsləyirlər. Operativ müdaxilə vacib olarsa, cənab Elçi Bey ilə Cavadova peyk əlaqəsi yaratmağı xahiş edirəm. Martın 15-də səfərdən qayıdarkən Heydər Əliyevi fiziki məhv etmək cəhdi də istisna olunmur. Kənan Gürəl. Bana Dışişleri Bakanlığı'nı bağlar mısınız? Alo, kimle görüşüyorum? İyi günler Ömer Bey. Bana hemen Kobani Ağa'yı arar mısınız? Bakana, Cumhurbaşkanımıza söylemem gereken çok önemli bilgi olduğunu söyleyin. Başbakana söylemeyeceğim. Ve siz tavsiyelerinizi en iyisi kendiniz için saklayın. Size söyleneni yapın.